Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Prodüser Mədinə Məlik ilə aparıcı Vüsalə Əlizadə arasındaki qalmaqal yenidən alovlanıb. Bakıx xəbər verir ki, bu dəfə də Mədinə Instagram hesabında canlı yayım açaraq Vüsaləyə cavab verib. O, Əlizadənin deməli, səviyyəniz kartof satan qədər deyil ki, efirlərə dəvət etmirik sözlərinə ad çəkmirsənsə, onda mumla sözləri ilə qarşılıq verib. Qeyd edək ki, bir müddət əvvəl Mədinə Məlik tarixin bir günü verilişində məşhur aparıcılar Vüsalə Əlizadə və Zümrüd Bədəlovadan gileylənib. Prodüser aparıcıların yekə xanalıq etdiyini bildirib.